Sabirabad rayonunun Koğlar kəndi ərazisində baş vermiş yol qəzasında dünyasını dəyişən və xəsarət alanların şəxsiyyəti məlum olub. Qalan News xəbər verir ki, hadisə zamanı 2 nəfər ölüb, 2 nəfər yaralanıb. Şamaxı rayon sakini 1983-cü il təvəllüdlü Nuhiyev Arzum Səbayəli oğlunun idarə etdiyi 56BC449 qeydiyyat nişanlı VAZ-2106 markalı avtomobilin su kanalına düşməsi nəticəsində sürücünün atası 55-ci il təvəllüdlü Nuhaliyev Səbayəli Seydəli oğlu və qardaşı 1980-ci il təvəllüdlü Nuhaliyev Zamin Səbayəli oğlu dünyasını dəyişib. Sürücü özü və onun anası 1958-ci il təvəllüdlü Nuhaliyev və Xədicə Lalə qızı xəsarət alaraq Sabirabad rayon mərkəzi xəstəxanasına çatdırılıb. Qadının vəziyyətinin ağır olduğu bildirilir.